Telefonu söndürmüşem. Boş boş yere yığırlar diye söndürmüşem. Meğer zeyt satmır. Ha, işteye bilmirəm. Ona görə də aha, ona görə də mənim altımı heç kim çəkməsin. Mən əsəbləşirəm. Valqa əziyyət çəkəndə alimentin 20 manat 20 manat ödəyəndə 5 manat 5 manat aliment ödəyirdim. İndi də elə ödəyirəm 30 manat 40 manat aliment ödəyəndə. Valqa evin kirayəsini ev yiyəsindən xahiş eləyəndə ki, qardaş 50-50 verirsəm olar kartıva. Həmən günlərdə çıxıb Valqaya dəstək olardınız da. Deyərdiniz də Valqa. Kesen kartıva 100 manat atım. Evin kirayəsini ver. Neçə ildi kirayada qalırsan? Mən onda deyərdim ki, mənim evimə kirayəsinə kömək eləyib. Mənim adım. Hə. Çünki birdən-birə düzəldə bilmirəm o boyda pulu. Nə yığdım burdan? Hə, rasxoduma verirəm. Hə, evimin kirayəsini verirəm. 100-100 verirəm. Bax, 150 manat burdan çıxartmadım. Aparam 100 manat ona verirəm. 50 manat evimdə uşağıma. Kaçdırıram yoldaşım. Mənim yoldaşım niyə əsəbləşməlidir? Niyə deməlidir ki, məsələn, görə ki, sənin adını çəkdilər canlı yayında. Mənim adımı çəkməsin heç kim. Anamın da çəkməsin. Kimsə gəlib mənə indiyənə kimi şir atıb, nəsə atıb deyirsiniz ki, vaqaya belə elədilər. Hə, heç kim eləməyib ki onu. Hə, özləri özlərinə atıb. Hə. Çox sağ ol, mavi 07. Mənə bir dənə Onur atıb. Bir dənə Pərvin bacı. Pərvin bacı o da danışıb, onu da atıblar. Anamıca mən kirayələrdə, bax mən sürünürəm, mən zülüm çəkirəm. And olsun Allaha, mən evin pulunu 50 manat, 50 manat verirəm. Mən niyə heç kimlə işim yoxdur? Niyə heç kimə qarışmıram? Niyə demirəm ki, mən falan kəslə dalaşmayayım? Mənim adımı çəkirlər, orada-burada dalımıza danışırlar.